Deyib bir gün xaric olurdum mən. Bir dənə ranəmdə dayandı qabağımda dedi. Acayi qəssi dedim, bəli. Dedi, aa, səni qəsəm veriyəm o oxuduğun rozələrə, İmam Hüseynə, bu gecə məndən dolan. Dedim, eybi yoxdur. Məni bir neçə heyyətləri dolandırdı, çıxartdım buna məbləği, pulu verdim. Dedi, haçağa, mən əz nəzəri mali dünyəvi müstəqniyə, bu pula da ehtiyacım yoxdur. Mən bir mühəndisəm. Dedim, xub, bə məni nə üçün dolandırırsan? Dedi, aa, mən bir dənə ərməniyəm. Dedim, məni nə üçün dolandırırsan? Dedi, səni mən bir eşqə əbəlfəz dolandırırım. Ərməniydim, amma tazə şiə olmuşam, tazə müsəlman olmuşam. Dedim, bəli, dedi, bəli, mən ərməniydim, amma tazə şiə olmuşam. Dedim, getmərəm məclisə, oturacıyam burada, kərəh mənə deyəsən qəzi yenədir. Dedi, aca, dedim, bəli. Dedi, aca, mənim Allah görsətməsin heç dədənəliyəm. Oğlan uşaq ola, qız uşaq ola. Bir dənə xanəvadədə oğul fələc olsa, dədə öz-özünə deyər ki, eybi yoxdur, day, qismət bu idi. Amma qız uşağı fələc olsa, həm dədə xəlvətdə ağlar, həm nənə xəlvətdə ağlar. Allah oğlan deyir, qız əyalıdır. Neyniyim mən, nə cür dolanım, kimə dərdimi deyir. Deyir, tamam mücərrəb doktorları dolandım, nəticə alam, nəticə ala bilmədim. Gəldim mən özümdə bu İran dolla, maşına səvar oldum, xanımla gedirəm. Qeydəndə görübsüz də aşura günü, tasua günü dəstə çıxır xiyabana, zəncir vıran kim, sinə vıran kim. Gördüm bunlar zəncir vıra vıra, səslənirlər, əyə Babəl Həvaic. Elə ki bu Babəl Həvaicin adı gələndə, bir ləhsə baxdım, gördüm xanımın belə yana yana ağlır. Dedim, xanım, məsən niyə belə ağlısan? Dedi, vallah, bilməyəm, bu Əbəlfəzin adında nə var? Olar Əbəlfəzi çağıran, elə bil mənim qəlbimi sıxırlar, ürəyimi sıxırlar. Dedim, necə? Dedi, nə olar? İcazə ver, qoy gedim bu Əbəlfəzə də mən dərdimi deyim. Dedim, xanım, bizim balamız düzəlməz. Hər yana aparmışıq, cavab alamamışıq. Dedi, bu icazəni mənə ver. Dedim, eybi yox, get, amma əli boş qayıdacaqsan. Dedi, məmnunəm səndən. Gəldi o xanımların birindən çadır şəbi aldı. Dedi, xanım, o çadırı ver mənə. İstirəm gedəm o dəstənin vəsətinə. Görübsüz uşaq nə cür iməhlər? İməhliyə, iməhliyə gəlir dəstənin vəsətinə. Elə ki, dəstənin vəsətinə yetişən yapışıyor Roza xandan. Dedi, ağa, dedi, bəli. Dedi, ağa, denən o Əbəlfəzdə bir dənə ərməni gəlib qapıva, balası fələcdir. Əbəlfəz, sən mənim fələc balamın şəfasındır. Mən də bu qolu verirəm, dönüm müsəlman olla. Deyir, öz-özünə ağlayır. Gəldi, yapışdı əsəbaniyyətlə xanımın əlindən. Xanım, dur, məni rüsva eləmə. Bizim balamız düzəlməz. Niyə bu şiələrin bərabərində məni sərəf kəndə elədin? Durdu ayağa, gəlir, evə vardı. Özü də ağlaya-ağlaya səslənib Əbəlfəz. Fələcimin şəfasını ver, mən də bu qolu verirəm, dönüm müsəlman olan. Elə ki, varid oldu evə axsəqqəllərimiz. Evə daxil olanda gördü bu fələc qız durub əyağa danışır. Dedi, ay bala, dedi, baba, sizə kim dedi gələsiz? Mənim bir əzizə qonağım var idi. Siz gəldiniz, o getdi. Dedim, bala, kim idi o? Dedi, mən bilməyəm. Bir balaca bala idi. Dedim, kimsən? Dedi, ürəyimə dolmuş zəmanənin acısı, adım Rüqəyyədir. Şəhzadə Əkbərin bacısı. Dedim, bura nə üçün gəlibsən? Dedi, nənən gəlmişdi Əmum Əbəlfəzin qapısına. Mənə Əmum Əbəlfəz yolladı, sənin şəfa verəm. Amma nənövə denən Əbəlfəz deyir, mən qoluma əməl elədim. Siz də qolunuza əməl eləyin, müsəlman olun. Gördü, elə səslənirlər, əşhədu. La ilahə illallah, Əbəlfəz evinə abad, bir dənə ərməni diya nəticə alan. İndi bura cəm olanlar, hamısı o pak südəmən, şiə balası, şiə. İmam Rızanı çağıran, Əbəlfəzi çağıran, hə
Pes bugün Peygamberin tarafından, İmam Hasan'ın tarafından, sen de bu Hüseyin İbni Ali'ni bir cür de, koy o hiyabandan gedenler de desinler, Zeynep'in divaneleri de cem olup bura. Bu eşk herkeste olmaz. Eşk insaniyetin hamız ezbersiz. Eşk insaniyetin berceste istedadidir. Eşki örgeşmek çetindir. Eşk maderzadidir. Ey beşer! Ferhad şiirin eşkine allanma sen. Eşk eğer Leyla ve Mecnun'da, o eşke yanma sen. İstesen eşkin yolun Mecnun kimi olsun deli. Dünyada bir eşk var. Eşk Hüseyin Ebne.